Dostlar, demək gəldik biz Berlində Potsdamer plasa, yəni Potsdamer meydançasına. Dostlar, demək gəldik biz Berlində Potsdamer plasa, yəni Potsdamer meydançasına və bura gəldiyimiz anda dünən çəkmişdik, xatırlayırsınız. Berlin divarının dediyim kimi o məsafəsi 46 kilometrdir və o şəhərin müxtəlif yerlərində həmin o divarın qalıntıları qalıb, qalıqlar qalıb divardan və mən də həmin o divarın qalıntılarından sizlərə çəkib göstərmək istəyirəm. Bu da həmin divardan olan şəhərin başqa bir yerində olan görüntüsü qalıntılarıdır. Və arxa tərəfdə də Sony Center var, alış-veriş mərkəzi. Onu qeyd edirəm ki, bu meydan daha çox belə modernləşdirilib. Daha çox bura moderndir, yəni digər bayaq getdiyimiz məkanlardan fərqli olaraq orada daha çox müharibənin qalıqları falanlar özünü göstərirsə, bura daha çox modernləşmiş bir meydandır. Çəkəcəyimiz məkanlar, baxın, sizə göstərim qarşı tərəfi. Belə böyük gövdələnlər bir anlıq özünü Amerikada, New Yorkda hiss edir. Belə Potsdamer meydanını da gördük. Davam edir çəkişlərimiz. Gedək başqa bir məkandan maraqlı videolar gələcək. İzləməyə davam edin. Öpürəm sizləri. Dəyərli izləyicilər, Potsdamer meydanından yaxınlığında Sony Center var, Sony mərkəzi var. Mən sizə göstərim buranı. Turistlərin də çox gəldiyi məkanlardan biridir. Burada Sony məhsulları satılır. Və onunla bərabər burada kino festivalları keçirilir burada və restoranlar falanlar da var. Əsasən bura çox maraqlı olur. Bilirsiniz nə vaxt? Yeni il ərəfəsində. Yeni il ərəfəsində burada çox maraqlı olur. Mən belə oxudum. Belə kafelər var. Belə gözəl fontan var burada. Belə buranı da çəkdik, Sony Center, Sony mərkəzi. İndi buradan çıxırıq, gedirik başqa bir məkana, orada da çəkilməyimiz davam eləyəcək. Ondan sonra baxarıq, görək hava necə olacaq, havadan da əlavə yorğun olacaqmı, olmayacaqmı. Belə, gedirik növbəti məkana, orada da çəkilməyimiz davam edir. Təşəkkürlər izlədiyiniz üçün və izləməyə davam edin. Növbəti videoda görüşənədək. Demək, əziz dəyərli izləyicilər, biz Sony mərkəzindən, Sony Center'dan gəldik Checkpoint Charlie qapısına. Bu, Berlin divarı qədər önəmli olan bir divardır və sizə qarşı tərəfi göstəreyim. Qarşı tərəfi çəkə-çəkə danışım bu haqda. Demək, bu gördüyünüz bu əskər. Bura 1961 və 1990-cı illər ərəfəsi zamanında, bu illər zamanında, illər ərzində burada Amerikan əskərləri nəzarət eləyib. Yəni, belə deyim də, Qərbi Almaniyaya keçmək üçün və burada nəzarət qapısı yaradılıb. Burada Amerikan əskərləri durub, Şərqi Almaniyadan digər tərəfə keçmək istəyən insanların təbii ki, qeyri-qanunsuz keçən insanların qarşısını almaq üçün bu qapı yaradılıb. İndi bu qapıdan artıq heç bir Amerikan əskəri yoxdur. Rahat şəkildə keçib gedə bilirik. Bu da dediyim kimi Berlində
növbəti müharibədən qalan qalıqlardır, xatirələrdir. Bax belə əskəri məntəqə yaradılıb və burada insanlar burada gəlib buranı çəkirlər. Gördüyünüz kimi gələn turistlər falanlar və burada da yazılar var. Amerikan əskərlərinin postudur, burada oturublar. Bax orada belə olub. Checkpoint Charlie qapısı. Yəni keçid məntəqəsidir bura. Və buradan artıq sonra başlayır. Checkpoint Charlie muzeyi orada. Və burada əskərlərin papaqları, medallar falanlar satılır. Əleyhqaz SSR-nin bayrağı. Checkpoint Charlie qapısında da çəkilişimizi yekunlaşdırdıq dostlar. Buradan saat gedək görək hara gedirik. Başqa bir məkana çatdıra bilərikmi? Olmazsa evə getməli olsuq. Günün yekunu ilə bağlı sizə sonda bir evdə video çəkəcəm. Öpürəm sizləri, izləməyə davam edin. Şamxal Ağaməloğlu YouTube kanalında yayımlanan xəyalların ardınca verilişini izləyin. Bəyəni tuşlarını basın, çoxlu şərh yazın, bildiriş düymələrini basın. İzləməyə davam edin. Öpürəm sizləri. Görək buradan çıxıb hara gedirik. Hə, əziz izləyicilər, hər birinizi salamlayıram. Berlində son günümüz, belə deyək, son günümüz deyil, artıq mən dünən demişdim, böyük ehtimalla evə gedəcəyimi, günün yekunu ilə bağlı. Mən indi artıq yola çıxmışam Berlindən və üzü öz şəhərimiz tərəfə yola düşəcəm. Birazdan gedirik qatara. Çox maraqlı keçdi Berlin səfərimiz. Dostumuza da özlərini təşəkkür bildirəm. Qonaqpərvərliyindən dolayı olaraq Fərid qardaşıma. İnşallah gedək çataq sağ-salamat və çəkişlərimiz davam edir. Bu da qarşı tərəfə keçəcək. İndi sizə şəhərdən maşınla gedə-gedə maraqlı şəhərdən gəzməli, görməli yerlərindən maraqlı görüntülər sizlərə çəkib göstərəcəm. Xoş oldu Berlin şəhərini görmək. Deyim əyləş, xoş gəldin, ürəyimin ən gözəl yerində. Bu nə histir axı, bu nə duyğudur, hər an ona doymadım. Axı kimsən mənə necə doğmasan. Küləklər, bəstəkar küləklər, bu dünyada nal çoxdur. Berlin mərkəzi dəmir yolu stansiyasına belədir, baxın. Belə dostlar, növbəti videoda görüşəndə, çünki mən
birinci növbədə qatara yerləşim, sonra oradan çəkimlər edirəm. Öpürəm, növbəti videoda görüşəndə, hələlik.